Adı Babəki, Şəhriyarı, İqbalı, Əmrahı, Nərmanı, Ruslanı, Sahili, Sarvanı, Məmişli, Sahili, Günkü gündə Rahili, Pərvini, Anarı, Rövşəni, Sübhanı, yəni Sehranı saydıqca bu şəhidlər var. Günkü gündə bunların sayəsində biz azad ol, rahat ol. Günkü gündə onların sayəsində bu igidlərimiz gələcəyin Azərbaycanın qoruyan əsgərləri olacaq. Yadıma düşdükcə Allah şəhidlərimizdə. Yadıma düşsən deyirəm. Anarı dəfn eləyəndə, anarı dəfn eləyəndə orada dedilər ki, anar sənin qanın yerdə qalmayacaq, belə olacaq deyir. Bir dənə boy, balaca boy komandir idi. Dedi ki, anar yəni qan qoydu qala. Dedim, anar da yaxşı olsun. Dedim, axsaqqal. Dedi, anar soyunmuşdu lüt vəziyyətdə. Dedi, onları hamısını dedi. Pişdi. Anar qoymadı dedi qan qalmağa. Anar nə oynadı. Mən ona nə qədər yalvardım ki, orada çəkəvaydı. Onun yanında heç olmaz. O anar haqqında o bir kəlməni deyinə dedi deyə bilmərəm. Nə qədər elədik dedi deyə bilmərəm. Bağışlayın mənə. Yəni əlbəttə yadıma bir düşür. Xatirələr, bəli, o xatirələri sən dediyin üçün çox sağ ol. Allah şəhidlərimizi rəhmət eləsin. Allah qazilərimizə şəfa versin. Allah Azərbaycanımızı bundan güclü eləsin. Allah Azərbaycanımıza Azərbaycanımızın çörəyini yeyib, Azərbaycanımıza dəstək olanları, Azərbaycanımıza xeyri keçən məmurları, Azərbaycanımızın xalqını sevən məmurları, Allah onlara can sağlığı versin. Və yaxud Azərbaycanımızın çörəyini yeyib, Azərbaycanımıza xain olanları Allah bəlasını versin. Allah sizin kimi dayılara, sizin kimi şəhid atalarının qarşısında mən baş əyirəm, can sağlığı versin. Allah sizlərə səbir versin. Sənin, mən çox sənətar deyirəm. Sənin ömrə də məndə var. Bir de özellikle bana zengin edildi, bu adını verdi. Var ol, sağ ol, bakalım. Sizin kimi yiğitler, cavanlar, sonlar, sizin kimi şehirlerlerini ziyaret edilenler, biz her gün, yine biz de biz tek biz de. Hayır, tek değil, siz de zamanda. Ben böyle sizden kurdum, başladım. Çok sağ olun, var olun. Çok teşekkür ederim. Rahim'den çok sözler danıştım. Dəqiq. İnşallah kısmı. Benden kabak sözler dinledim. Çok güzel onun tamaşalar olur Allah. Ama öyle bilen onun kasıtı da kalmadı. O toy şeyde öyle bilen toylarda onunla şey. Çok şen, güleriz, zarafatsız. Sabah, sabah. Bir komanda gelecek sabah. Allah kısmet eylese. Vaxt olsa, day. Nabat Hanım'ın komandası var inşallah. Gazilerimize. Görün vaxt eləyə bilsem. Yani vaxt söhbəti var. Söz verib yalan çıxmaq istəmirəm. Vaxt eləsəm dayıcan, gətirəcəm sizin dayıya. Geniş şəkildə mən istəyərdim şəhid ailələri geniş şəkildə. Mən istəyərdim televizorda, televizoru açanda hər gün şəhid ailələrindən, qazilərdən və zaldan nə bilim elə bir verilişlər var, addan deməyə mən dilim ki, o verilişləri üçün mən demək istəmirəm. Çünki o elə verilişdir, bizim aqsaqqallarımızın abrını aparır. O verilişin əvəzindən versinlər şəhid ailəsindən, o verilişin əvəzindən versinlər qazilərimizdən, o balacalarımız baxsın ki, vətən, qürurlu bir vətən oğlu döyüşsün. Və zarun verilişinə baxıb, orada aqsaqqal kişi evlənmək nədir Allahın başına dönən. Biz burada şəhid ailəsində evlənmək. Başqa mövzuya gəlməyəsin. Sənə bir dənə bu təzə vaxt olub. Gətdilər o plakatı vurdular, o şəhid ailələrin var adını qalır. Məsələn, o, mənim qardaşım var, gecə plançası, plançası şəhid olub. Amma şey dedi, Farizin oğlun dedi, ondan sonra bu şey dedi, dedim bəli o. Gör, dedim, gör, kəndimizə dedim, 9-8-9 şəhidimiz var, valla. O şey vurandan sonra, həmin uşaqlar sanırlar, plakatlar. O yan deyir ki, Allah'ta qədər bilmir. Bilmir, mən o fikri çatırmam. 44 günün şəhidləri olmayınca, birinci Qarabağda şəhidiyə də düşünür. Gəlin qardaş, necə Qarabağ müharibəsində bir oldu. Hər zaman, valla, günkü gün yox, hər zaman şəhid ailələrindən bir olalım. Çünki bunların övladları bizlər üçün olur. Göydə Allah yerdə bunların övladları o canı bizə verir. Başlı 70 şəhidimiz var. Dəqiq 44 gündə 70-74 şəhidimiz var. Əlbəttə. Bunlar da yaxından çəkəsiz. Biləsi var şəhid. Gətirir.